Dövlət Gömrük Komitəsinin rəhbərliyi ilə Azərbaycanda Amerika Ticaret Palatasının üzvləri arasında görüş keçirilib. Tədbirdə gömrük sistemində yeniliklərlə bağlı sahibkarların məlumatlandırılması, gömrük biznes münasibətlərinin, qarşılıqlı diyalogun gücləndirilməsi, gömrük prosedurlarının və ticarətin asanlaşdırılması məsələləri müzakirə edilib, biznes nümayəndələrinin təklifləri öyrənilib. Görüşdə Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev, komitənin sədri müavinləri, aidiyyatı struktur bölmələrinin rəhbərləri, Amerika Ticaret Palatasının prezidenti Nərgiz Nəsrullayeva və palatanın üzvləri iştirak ediblər. Nərgiz Nəsrullayeva iki qurum rəhbərləri arasında keçirilən görüşlərdə səmərəli müzakirələr aparıldığını diqqətə çatdırıb. Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev çıxışında gömrük sistemində aparılan islahatların əhəmiyyətindən danışıb, tətbiq edilən yeniliklər hesabına Azərbaycan gömrük orqanlarının modernləşdirildiyini, ümumdünya gömrük ailəsinin etibarlı və nüfuzlu üzvünə çevrildiyini bildirib. Komitə sədri vurğulayıb ki, islahatlardan əvvəl gömrük sərhəd keçid məntəqələrindən gündəlik 150-170 yük nəqliyyat vasitəsinin keçidi təmin olunurdusa, hazırda bu rəqəm 600-ə çatdırılıb. 2019-cu ildən tətbiq edilən yaşıl dəhliz buraxılış sistemini biznes nümayəndələrinin yüksək rəğbətlə qarşıladığını vurğulayan komitə sədri, idxal-ixrac əməliyyatlarının 41%-nin bu sistemdən istifadə hüququ əldə edən sahibkarların payına düşdüyünü diqqətə çatdırıb. Səfər Mehdiyev həmçinin qaçaqmalçılıqla mübarizə, xüsusilə narkotik vasitələrin qanunsuz dövriyyədən çıxarılması sahəsində əldə olunan nəticələrin ümumdünya gömrük təşkilatı, BMT-nin aidiyyatı qurumları və dünyanın inkişaf etmiş dövlətləri tərəfindən yüksək qiymətləndirildiyini bildirib. Sonra Səfər Mehdiyev Dövlət Gömrük Komitəsinin biznes nümayəndələri ilə dialoqa daim açıq olduğunu, təşkil edilən görüşlərdə, seminar və konferanslarda səsləndirilən fikirlərin gömrük işinin səmərəli şəkildə qurulmasında mühüm rol oynadığını deyib. Sonda palata üzvlərinin təklifləri dinlənilib və sahibkarları maraqlandıran suallar ətraflı cavablandırılıb.